Her vaxtınız xeyir olsun əzizlər. 11-ci bölüm olmalıdır. Nəsə, 11-ci bölümdən Qalineşi davamı gəlir gedir. Qaldığımız yerdən oyunuza davam edək. I don't believe you, but... Look around you. Ətrafa baxmıyım mən. Okey, çox danışırlar, konkret video və video çox danışırız. No point, sorry. Okey, let's go. Let us hope dragons are less formidable than legend makes them. Aha. Təzə idmançılar. The men who served the Witch King long ago. Long ago. Shit. Okay. Hele ki sakitçilikdi. Gəlin. Not possible. Need more time. Onlar qılıncdan döyüşür. Əllərində 2 dənə qılınc olur. Ona görə onlarla risk edib döyüşmək istəmirəm. Qəşəng. Okay. Cəngi pul. Hamısını götürürəm. Hamısı bizimdir. Okey. Aha, irəlilədik. Qırdıq. Kestik. K-A. Oh.
Evet, aha, burada kırılmalı yer var. Bir bu divar zayıf. Zayıftır. Dur. What have we here? The glint of gold. Bakın görün burada neyimiz var. Kızıl. Ah, a vein of gold. Oh. No sense leaving it for the orcs to find. Okay, buna götürdü girerlerdik. Sıra buradan. Gedirik növbəti destination. Təyin olmuş məntəqəyə. Oy. Uş. These must be the men Agendar left to await the dragon's answer. They must be bold. A dragon's doorstep like this. Agendar. Sanı bərpa edək. Oh, xara əlimdə qəqliyiz. Uy. Yıxıldı, başı tutdu, okey. Bizim navikimiz açılıb, ona görə də o navikin neyinməli lazımdı. Okey. Navik qoyduq. Gücümüzü artıraq, o güclü olsun. Ooo, gizli yer. Aha. Geri kalardı, geri kalar. Sunduqda ne var mısın benim? Sunduq özü, yok bir dostum gündür. Sandık. Ha Müslüman, sandık. Sunduq yok, sandık. Sözden geldin burada. Hiç açmamış ki bunu. Bu nedir kalıp burada? Ha, pulla kartal. Süper. Süper. Neyse ilerli gedek. Vaxtımızdan kalmayak lala. Ora kalkacak. O girişe girecek yakin. Çok cuman yani ki girecek yüzeyiz. Yadıma düşdü, oynamışdım, ora girmişdik. Qarğalar da bizə öldürdü, ölümləri. Bizi əsəbləşdirir. İrəliyək. Pul gəldi yenə də. Kim var burada? Kay. Uruk-Hai özdür. Uruk-Hai. Not possible. Ha.
do that yet. Baş gitti. Kartalı özüm çağırmıram. Kartalı çağırsam. Yine yani çağırar. Sağ olun. Kız çekti. Geçenç. Süper. Bunu bayağı da eləməliydi. Eləmirdi. Sata. 163. Bunu yardım değilsin. Aa, al. Hadi sata, sata. Düz, açtım. Sen kal. Alanda ne var? Atmıştı. Altüz bir. Bu nedir? Bunu hükmen almak lazımdır. 358. Ay cemal, 358. Vapşe güçlü. 358. Onu da aldık. Bizdeki 400 566'dır. 566, 522, 600 kardeş bunu 570. Bunu sattık. 601, 566. Bunu da sattık. Gözü 358, 310, 255. Bak ya, oradan hala kesin sakla. Süper. Süper ezler, süper. Süperin süperi 601 oldu vahşi. Oy, baltanı götürək başlayaq. Baltalamağa. Keçək içəri. Keçdi içəri. Mhm. Okay. Deyirsən, çox nahaq yerə bizi öldürürsən.
qıç getdi. Öləndə də o səs çıxardır da, ölmüsən də o səsin nəyin çıxardırsan? Nəyə görə? Ay, nə qədər burada şeylər var. Qırğın indi başlayacaq. Qırğın oldu burada. İndi sara gedəcəyik. Sola da baxacaq yəqin. Döyüşdülər də ki. Yaxşı narkilər var. Narkilər olmasa bəyabırçılıq olardı. Konkret bəyabırçılıq. Bəyabırçılıq yox ha. Bəyabırçılıq olardı. Neyse, gedək irəli. Orada da heç nə yoxdur. Qalxırıq. Göbələk. Yox, lazım deyil. Vəhşi! Hava! Qıç yığa çıxdı, gözüm. Gözəl, çın getdi. Oxa ehtiyacımız yoxdur, hələ ki 40 dənə oxumuz var. Okey, qaldı. Okey. Getdik, getdik. Not possible.
Wunderbar. Ha, Kartal sağ olsun. Konkret bizim köməyimize. Ay, bu belirsen kes böyle. Kes böyle bala. Millet gəlin, gəlin mağaraya. Gəlirəm sən canı almağa, sən kimsənsə orada. Gəlirəm. Haradasan? Öldürdülər səni. Can, nə tez öldü? Can, yanıqmış. Sən də gəl bura. Gedirik. Az qalıb. Biraz da qalacaq, tutdun qalacaq. Qəşəng. Qızılı da götürdük. Yarı yeri. Hə, burada. Yolumuz. Okey, əvvəlcə gedək oranı təmizləyək, sonra qayıdaq. Sonra deyərsik birdən ora gəldin o tərəfə keçmədin, nəbni, nədir. Not possible. Not possible. Gözəl. İti. İti döyüşçüdü, yaqaqa. Nəyimiz var, nəyimiz yox, sataq. Satdıq, dəqiq üzr istəyirəm, qayda bunu götürməliyəm, vacib predmetdir. Silahlara, paltara, güc, nə bilim, seyirbazlığına, belə-belə şeylər verir. Okey. 55, 65, 70, 66, 65, 74, 74, 15 saxladı, 48, saxladı, 331, bu nədir? Maraqlı bir şey yox, şey qalsın. 142, lazım deyil. 521 yox, bizə 600.
Okey. Getdik. İrəlilədik tam sürətlən. Mağara qaranlıqdır. Qaranlıq. Aha, bu da boss. Oyunun bossu yox. Yəni yollardakı bosslardan biri belə deyək. Belə qasarsan da. Uğraş, qaçdım. Bastır. Düşdüm burdan, hava. Üzü sürüm, desən nəsə ağzımdan qaçdı. Fikrim ama o deyildi. İstəməyərək oldu, so sorry. I need healing. Yıxıblar, desən. Enter the sphere of light and be healed. Güzel. Navikimiz açıldı. Okey. Yürənləyək. Əzləzlər, bu bölümü də sonlandıraq. Lucu bir dənə bıraq, görək hara gedəcək. Bu bölümü də keçdik. Bu bölümü də, okey. Biləsən, əcdahanın yanına gedirlər. Aha, əcdahanın yanına gedirlər. Okay, Ejahan danışdılar, bu danışdılar. We are hunt boy. Ejahan danışdılar. Ha. So since you was no. That a curse. Okay, danışın, danışın qutarında. They will need. Oh yes. Okay. Hə, izləyicilər, bu bölümdə sonlandıraq, özünüzə yaxşı baxın, Allah amanında.